Sabahın xeyir olsun Nərmin. Sabahınız xeyir Nərmin. Nərminin müsahibi. Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, bugün Ümumdünya Qaçış Günüdür. Qaçışın faydalarından danışacaq. Əlbəttə ki, Ellər bəylə bir yerdə. Sabahınız xeyir, xoş gəlmək. Salam, sabahınız xeyir, xoş günümüz olsun. Qaçış haqqında söhbət edəcəyik. Tamaşaçılar da bilmədiklərini bilsin, indi bilənlər də bilir. Yəni, qaçış elə bir idman növüdür ki, hər kəs bununla məşğul ola bilər. Yəni, qaçışla məşğul olmasın, xüsusi bir yerə getmək lazım deyil. Parkda, həyətdə, dəniz kənarında yəni, istifadə eləmək olar. Adətən qaçışın üç növü nəzərdə tutulur. Sürətli, yaxın məsafəyə qaçış, orta məsafə və uzun məsafəyə qaçış. Yəni, insanlar elə bir ki, professional olmayan insanlar, yəni arıqlamağı, belə sağlamlığı düşünən insanlar orta uzaq məsafə qaçışdan istifadə etsələr daha məsləhətdir. Yəni qaçışın faydaları çoxdur. Yəni qaçışın faydaları ürək damar sisteminə, ağciyərə, beynə, gözə bu kimi faydaları var. İndi vaxtımız olsa hamısını izah edərik. Əsas məsələ odur ki, qaçış qan təzyiqini normallaşdırır, qanı normada saxlayır, tonusda saxlayır və çox dövriyyədə olan qanın da beynindən keçməsi beynə bir oksigen verir. Beyin də oksigenlə olanda daha yaxşı çalışır və o piyada gəzmək, adi bir gəzmək həzm prosesini yaxşılaşdırır. Yəni, çox saymaq olar qaçışın faydaları haqqında. Yəni, qaçışı hər bir insan özü sərbəst edə bilər. İndi müəyyən o bir şeylər var ki, o diabet xəstələrdir, bu insult xəstələrdir, belə şeylər həkimlə məsləhətləşməlidir. Belə deyək də, bəs gün ərzində neçə dəqiqə, neçə saat təxmini qaçış olmalıdır? Bundan fikir ayrılıqları var. Müəyyən mənbələr deyir ki, səhər-səhər qaçmaq olmaz. Amma ki, normal yatsan, bədən istirahət eləsə, səhər dursan, 5 dəqiqə müəyyən mənbələr deyir ki, hər səhər gündə 5 dəqiqə qaçsan, sənin 3 il ömrünü uzada bilər. Belə bir deyim də var. Müəyyən mənbələrə görə də axşamüstü qaçış daha faydalıdır. Çünki metabolizm ən yaxşı çalışan vaxtıdır. Onda daha yaxşı fayda götürür. Ümumiyyətlə, qaçış idman növü böyük naqruzka verməmək şərtindən, böyük gücə bədən salmamaq şərtindən. Demək olar ki, günün hər saatında qaçmaq olar. Biz hava şəraitini nəzərə alaraq çox gün vurmasın, çox soyuq olmasın. Yəni, bir də bu məsələlər, söhbətlər var ki, yəni, qaçanda su içmək olarmı? Təbii ki, çox olmaz, amma qaçanda suya tələbat olduğu üçün su ehtiyatını asla-asla da olsa az-az su ehtiyatını ödəmək lazımdır, su içmək lazımdır. Yəni, suyun da böyük bir faydası var, su da böyük bir elmdir. Bununla ayrıca bir danışmaq lazımdır. Yəni, bu qədər. Təşəkkür edirik ətraflı məlumat üçün. Çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlarsa bu qədər. Gününüz bir daha uğurlu olsun. Çalışın hər zaman sağlamlığınızın qeydinə qalın. Hələlik.